ifade etmek istedim. Sizin yakınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş. Oldu. Ha, Cəbrayılda oldu. Axırıncı Şuşa bölgələrində qalxanda eləncə şəhid olmuşdu. Nə deyim vallahi. Nə vaxt soruşurdum. Axırıncı sözü o biləm ki, o oldu ki, axırıncı dəfə dedim mama qurban özü qoru deyir Şuşa zatı alınıb. 2 gün qalmışdı Şuşanın alınmana. Elə bir söhbət çıxmışdı. Həmişə məndən zarafatı var idi. Deyirdi, mama qorxma, ofçu oğlun heç vaxt ölməz, öldürər ölməz. Amma 2 gün sonra balam, elə o danışıldım, 2 gün sonra zəng çatmadı, 2 gün gəlmədi, heç vaxt. Sənədən telefonuna da zəng çatmadı, 2 gün sonra şəhid xəbərini eşitdik.
bir ana kimi dözülməz, dözə bilmirəm. Həqiqətən, amma şəhidliyinə qürur duyuram balam. Allah bütün şəhidlərə rəhmət eləsin. Sizin də Allah köməyiniz olsun, dedim hamı. Gəlir, dəyir, elə bu cəmaat bizi saxlayır, gələn, gedən. Söhbətlərinə, danışıqlarına təskinlik tapırıq. Belə yaşayırıq. Çox sağ olun. Mən sizə şəxsən təşəkkür edirəm və Allahdan sizə səbir diləyirəm. Şəhidlər heç zaman ölmür, şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Bu şüar hər zaman dilimizdə əzbər oldu. Çünki onlar vətən uğrunda şəhid oldular, torpaq uğrunda şəhid oldular. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, şəhadətləri mübarək olsun. Və bizim şəhidimizin atası Aslan bəy. Aslan bəy, bəri başdan sizə təşəkkür edirik. Bizlər də sizin kimi fəxr edib qürur duyuruq ki, Azərbaycanımızın belə igid qəhrəman oğulları vardır. Hamımız fəxr edirik, qürur duyuruq. İstəyərdik ki, şəhidimiz haqqında onun şücayəti, gördükləri deyək, döyüş bölgəsində o şücayətlərdən, o işlərdən. Ali Baş Komandanımız dediyi kimi, hər bir igid bir qəhrəmandır. Hər bir igid bir saatda döyüş bölgəsində olubsa, onun özü bir qəhrəmandır. İstəyərdik ki, bəli, bu qəhrəman igid qardaşımız haqqında siz də bir kəlmə danışasınız. Müddətinə 44 gün müddətində qəhrəmanlıqla eləyib, nə qədər desək azdır. Yəni, qısa müddətdə bu da yəni, sevindiricidir devlətimiz üçün, xalqımız üçün ki, 44 gün müddətinə torpaqlarımız qayıdıb. Devlətimizdən, cənab prezidentimizdən Allah razı olsun, Allah arxasında dursun. Elə hamımız onun arxasındayıq. Yəni, o verdiyi əmrlər qısa müddətdə həyatı torpaqlarımız qayıdıb. Çox acınacaqlı vəziyyət idi. Ermənilər hələ gəlib Bərdəki o başqa rayonlarımızda hardasa əldə eləmək istəyirdi. Şanlı ordumuz getdi, qısa müddətdə o torpaqlarımızı qaytardılar. Düzü şəhid vermişik. Allah şəhidlərimizə rəhmət eləsin. Onların valideyni qarşısında mən başlayıram. Qazilərimiz var, Allah onlara şəfa versin. Ancaq yenə də həyat davam edir. Həyat davam edir, quruculuq işlər gedir. Bu da yəni sevindiricidir ki, torpaqlarımız qayıtdı, daha da yaxşı yaşayacaq, daha da belə deyək.
Həmdulladan danışasan bir. Bir dost kimi, bir yoldaş kimi. Həmdulla mən ortancıl qardaşımdır və onu fəxr edirəm. Həmişə mən onu qorumuşam da bir böyük qardaş kimi. Amma bu səfər o məni qorudu. Nəinki məni, bütün Azərbaycanı qorudu. Mən ona fəxr edirəm. Və həmişə mənim ürəyimdə şəhidim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qardaşım da onların içində. Mən ona fəxr edirəm. O mənim ürəyimdə yaşayacaq həmişə. Çox sağ ol, başına dönərəm sənin. Bizlər də fəxr edirik. Həmdulla ilə, Həmdulla kimi qardaşlarımızla, bütün hamısı ilə, igidlərimizlə, bütün şəhidlərimizlə bizlər fəxr edirik ki, bəli, onlar vətən uğrunda döyüşdülər, vuruşdular, şəhid olub şəhidlik zirvəsinə ucaldılar. Və mən istəyərəm ki, anam qurban sənə, bilirəm çətindir, amma bir-iki kəlmə yenə də burada da olmuş olsa danış bir. Mən balam, itkisinə dözə bilmirəm, həqiqətən dözmək olmur. Bir dənə balamdan bax, elə qəbir üstündə hey deyirəm, o sözü yenə də deyəcəm. Balam haqqın halal eləsin bizə. Çünki bizim haqqımız olmadı onun üstündə, o bir əziyyət çəkmədi. Uşaqlıqdan özü zəhmətli işlə çörək qazandı, hər tərəfli. O bizi saxlayırdı. Ona görə deyirəm, bala haqqı halal elə. Dözülməz, nə deyim? Sözüm qutarır, vallahi heç nə bilə bilmirəm, bilmirəm nə deyim balam haqqında. Qürur duyurum, bütün şəhidlərimiz Allah rəhmət eləsin, bütün analar Allah səbir versin biz onun için. Amin, çox sağ olun, təşəkkür edirəm. Bəli, bizlər də fəxr edib qürur duyuruq bugünkü gündə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Qərinələr ötsə də, illər keçsə də, şəhidlər heç zaman unudulmur. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Canlarından qələbə zəfər çaldılar. Qanlarından qızıl tarix yazdılar. Bu qızıl tarix yazanlardan biri də bizim Həmdulla qardaşımız oldu. Həmdulla balamız oldu. Yenə də deyirəm, ruhun şad, məkanın cənnət, şəhadətin mübarək olsun bugünkü gündə şəhidim. Allah rəhmət eləsin. Allah bütün Azərbaycan xalqına səbir versin. Bugünkü gündə bizlər hamımız səbirliyik ki, bizim torpaqlarımız işğaldan azad olundu. Və bizim səbrimiz bundandır. Allah mənfur düşmənə lənət eləsin. Onlar heç bir zaman bizim torpağımıza bir də əyaq basa bilməzlər. Çünki bizim belə igid oğullarımız var. Çox sağ olun, mən sizlərə təşəkkür edirəm və bizimlə birlikdə olan bu çəkilişə görə operatorumuz Namiqə təşəkkür edirəm. Allah sizi də qorusun, Namiq qardaşım, bu gözəl çəkilişə görə. Sağ olun. Gracias.